Bayramınız mübarək olsun. Dostlar, tanışlar, əskik olmasın. Ocaqlarda əzizlər, doğmalar hər zaman mehriban olsun. Bu Qurban Bayramında qurban payı əskik olmasın. Bu bayram nə qədər də olsa qurbanlıq artır. İlbəil qoyun sürüsü tükənmədən. Allah belə qıymır ağrısın heyvanına. Hər şeyi hər kəs xoş və gözəldir. Ən əsası el obadan bu cür bayramlar, anlar, özünə məxsus ruzilər hər zaman zəngin və bol olsun. Bayramınız təkrar mübarək olsun.